Ağcabədi rayonunda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Yevlax Bəhrəmtəpə avtomobil yolunun Ağcabədi rayonunun Qiyam adınlı kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Vaz markalı minik avtomobili ilə traktor toqquşub. Nəticədə minik avtomobilində olan qadın sərnişin hadisə zamanı həyatını itirib. Hər iki sürücü isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Ölən və yaralanan şəxslərin şəxsiyyətləri müəyyən edilməyib. Faktla bağlı araşdırma aparılır.